Mən izləyən hər kəsə Allahın salamı olsun. Kanalıma xoş gəlmisiniz. Bu gün mən sizə milli mətbəximizin şirniyatı olan halva reseptini paylaşacağam. İnşallah ki, sevərək və bəyənərək izləyərsiniz. Xoş izləmələr. Keçək indi hazırlanmağa. İlk öncə qızlar, 2 badiye unu əlilikdən keçirək. Əldən keçirmək məsləhətdir. Əvvəldən bildiyiniz kimi nənələrimiz hər zaman ə, halvanı badiye istifadə edə ilə götürüblər. Ölçüsün. Məndə onca bu günsə badiyə ilə göstərdim. Bu dənsə qızlar artıq ələnmiş unumuza sadəcə çiy su, soyuq çiy su ilə başlayıram umac çalına gətirməyə. Su aparan qədər qızlar artıq əlinizdə görəcəksiniz umac hazırdır. Necə ki piroqların üzərinə umac edirik, bax elə sanki elə bir mütləq ki umac olmalıdı. Yəni nə un qalmalıdı onun tərkibində, nə də xəmir olmalıdı. Yəni biraz səbir tələb eləyir, az az, azlı -az, su çiliyə-çiliyə umac çalına gətiririk. Əgər az ölçüdə edəcəksinizsə, bir badı unundan da istifadə eləyə bilərsiniz. Mən biraz çox etdim. İnşallah ki Allah qəbul eləyə. Hər birimizin çaldığı halvaları qıza bizdə belə elədirik, xaçma zonasında, yəni halvanı belə bişiririk. Bizdə həm toylarda, həm də üzrəməc istəndə halva edirik. Yəni məsəl üçün qız ə, at evindən çıxanda, yəni oğlan toyunda deyək, halva bişirilir və halva aparılır oğlan evinə xonça da, bu bizim qədim adətlərimizdir. Bilmirəm, başqa zonalar da var ya yoxdur. Ən də gözəl bir adətdir. Bu halva reseptini ki, illərin aşpazı olan gözəl xalan var, ondan götürmüşəm. Var olsun. Yəni illərdə bizdə belə bişirilən halva, çox gözəldir, alınır. İnşallah ki, siz də bəyənərsiniz. Belə qızı artıq görsə, umac alınla gəlib. Yəni nə un qalmayıb tərkibində baxın, nə də ki, xəmir qalmayıb. Əsl umac alınıb. Əlin toxunuda hiss edirsiniz ki, artıq umacımız hazırdır. Bunu qoyuruq 5-10 dəqiqə dincəlsin. Podnusta qızar. Burda isə şərbəti hazırlayacam. Şərbət dedikdə, yəni qaynatmayacam. Sadəcə qaynıyan qəfətdan qaynaya-qanıya əlavə edəcəm. Burda göz 2 stəkan, yarım şəkər tozu əlavə edirəm. Sonra isə 1 stəkan yenə əlavə edəcəm. Ümumilikdə 3 stəkan, yarım şəkər tozu gedir. Baxın, qaynar, mütləqdir ki, qaynar su olsun. Qaynaya-qanıya əlavə edirik. 1 stəkan, yarım so idealdı yəni nə az nə çox. Demək, 2 badiyə 13-ün 3 stəkan yarım şəkər tozu, 1 stəkan yarım su şərbətini gedir. Yəni şərbət etməməyimin də səbəbi qızlar, şərbətə qonuyandan sonra ıı, halvamız ovuntulu olur. Diyərkən ovulur, quru olur. Ona görə də məsləhətdir ki, şərbət etməyin, belə hazırlayın. Bir dəfə beləsini, baxın necə gözəl halva çıxacaq. Yəni illərin reseptidir qızlar bu, illərdir bu halva bişirilir məclislərdə belə. Son qoyruq kənara. Bu qəs üstün rəngi dəyişdi. Halbayı əlavə edəndə isə təzədən təkrar qarışdırırıq ki, dibində çöküntü qalıbsa, qarışsın. Bunu qoyuruq dincəlməyə qalıb soysun. Dadı da çox gözəl olur qızlar, inşallah ki, siz də sınayarsınız. Allah hər birimizin bişirdiyi halvanı inşallah ki qabla keçirsin. Hə kanalımı izləyib abunə değilsinizsə, kanalıma da abunə olub rəy yasanız çox şad olaram. Siz hansısa bölgədənsiniz? Siz necə bişirirsiniz halvanı? Sonra isə qızlar, ədilmiş yağ, yəni mütləqdir ki, yağ ərilmiş olsun. Yəni paçka yağla belə etmək olmaz, çünki biz içərisin tərkibində ayranı ola bilər. Ona görə də ərilmiş yağı təkrar belə istədirik, yumşaq halda olmalı. Yəni duru halda 2 stəkan dolu yarım kəlhər gedir. Yəni ideal ölçüsüdür qızlar. Sonra əlavə edirik yağı, üzərinə 10 dəqiqə dincələn. Umacı əlavə edib baş, başlayırıq qarışdırmağa. Yəni əlimizə çəkmədən qoyuruq ki, ötsün. Qəşəngcə qızarana kimi göstərəcəm. Halvanı qarışdırırıq, umacı yağla birlikdə. Yağ tamam umacı özünə çəkəcək. Baxın, artıq yağ yoxdur. Tamam umacı özünə çəkdi yağı də qaşın arxa hissəsi ilə qızlar bax beləcə. Belə eləyəm, qarışdırırıq. Yəni bir az səbir tələb eləyir, amma inanın ki, nəticəsi möhtəşəm olur, çox gözəl olur. Bəzən çox xanımlara halva bişirmək çətindir, amma inanın ki, o qədər rahatdır ki, bir dəfə bişəndən sonra öyrəşir, çox da gözəl alınır. Baxın, burada qızlar sakökün əlavə etdim. Sakök zövqə görədirsə istəsə əlavə etmədə bilərsiniz. Qətiyyən yəni sakökün tamı dadı, qoxusu gəlmir sadəcə rəngin, rənginə görə əlavə edirəm. Rəngi daha sar olur. Daha artıq göz baxın yaxınlaşdırıb göstərdim. Artıq ağarmağa başdırımacımız. İlk öncə ağarır qızlar, sonra başlayır qızarmağa. Çoxun ki ötürməyin, alvə yanığı düşməsin. Yəni qarışdırın. Qazdakı orta xotda nə qüb, nə qüb, nə as orta xotda qoyub belə qarışdırırıq. Görsünüz yavaş-yavaş artıq tam həll olurlar, bir-birinə keçirlər və görsə artıq bax qızarmağa başlayır. E, Gözünüzə burada qızlar quru gələ bilər halvanız ki, ağ qurudu, yağı yoxdur. Təzən yağ əlavə edim? Yox. Yəni bu ölçü bir-bir ölçüdür, yəni qızlar tam dəqiq ölçüdür. Sonradan qırağa qoyanda ocaqda görcəsiz yağ təzədən buraxır, başdır özün buraxmağa, yəni yağı görcəsiz ki, təkrar əmələ gəlir. Belə artıq qızarıb qəşəncə. İstəyirəm tam başa salım ki, gənc xanımlarımız da izləyə bilər. Bilirəm çoxumuz bilirik halva bişirməyi. Baxın, burada artıq görürsüz. Baxın, qıpqırmızı qızarıb, halvanın rəngi dəyişib. Qoxusu bütün evi bürüyüb. İnşallah hər kəsə, hər kəsə xoş günlər üçün, şad günlər üçün hava çalma nəsibi olsun inşallah. Allah hər bir kimlə niyyətlə edirsə, hər birinə Allah niyyətini qəbul ələsin. Belə artıq götürdüm ocaqdan. Yəni çötkümü rəngi görsüz tamam dəyişdi. Qızla belə burada qarışdırıb, yəni həmən şərbətin əlavə etməli deyilik bir 20 dəqiqə, 15-20 dəqiqə qalsın, dincəlsin mütləqdir. Biraz soyusun, iks o istiliyi çıxsın. Nə bunu sizə göstərəcəm. İstilik çıxanda olsa təkrar yandıracaq, tüf üzünə. Baxın qız artıb 15 dəqiqə keçdi. Görs artıb. Baxın təkər yumşalmağa başladı. Qətən içərisində möhkəm heç nə yoxdur, yum yumuşaqdır. Eyni bu reseptlə eləsəz, super bir halva çıxacaq inşallah. Yəni hər kəs bəyənir. Çox gözəl olur. Burada şərbətin 2 dəfə əlavə edirəm. Şərbət dediyim, yəni şəkərlə qaynar suda hazırladım. Belə. Əlavə edib qarışdırırıq. E, duru görsənəcək, amma birazdan o tamam çəkəcək özünə. Çox dadlı olur. Biz ailəlik də çox sevrək hallanım. Mən çox da Qurban Bayramında, Oğuşduq Bayramında Bir də çalırıq. bu baş şərbəti sizin gözünüzə çox gələ bilər. Həm bir də qızlara onu vurğulayım ki, qabda birdən ola bilər ki, çöküntü qala bilə şəkətiniz. Azca yəni çaydanın su əlavə edib qaynar. Fırladıb onu da tökə bilərsiniz ki, heyf olmasın. Belə indi gözünüzə şərbət çox gələ bilər, ancaq ki tamamilə çəkəcəy canına. Deyincə qarışdırırıq qızlar. Yəni bəzən ocaqda da töküllə şərbəti. Amma mən belə qıraqda ocaqdan götürəndən sonra qıraqda edirəm belə. Yəni bu cür öyrənmişəm. Belə də hazırlayıram hər zaman. Yəni də fərqli deyiz onalara görə, bölgələrə görə dəyişə bilər. Bütün yeməklər olduğu kimi, halva da məncə ıı, zonalara görə dəyişir. Hətta də fərqli bişirilə bilər. Əlavə başı görsə artıq başdır, qatılaşma var. Sonra yenə bir yarım saat qoyuruq ki, qısa qalsın, dincəlsin. Düzmən burada gözləmədim. Çəklişə görə çəkib boşqaba sizə göstərəcəm. İstədiyiniz ölçüdə boşqaba, yəni belə çəkə bilərsiniz. Sadəcə qalıb dincələndə daha bir az da möhkəmləşib. İstədiyiniz kimi istisdə -istə çəkə bilərsiniz. Ammet ovulun ki, isti -ist çəkəndə naxış üzərində qalmır. Mütləqdir ki, halva biraz soyusun, qabda özün tutsun. Ondan sonra üzərinə naxışı vurun. İnşallah, qızlar videonun açıqlama bölməsində, əgər xanımlarımız badyana bilmirsə stakan ölçüsünü istəyirsə, onun unu, mütləqdir ki, badyana onu ölçüb stakanla da yazacağam, lakin 2 badyana neçə stakan un edir. sadəcə biz də həmişə belə görmüşəm, yəni halvanı badiyə ilə ölçüblər ununu. Ona görə mən də elə istədim çəkin maraqlı olsun, amma yenə də açılma bölməsində göstərəcəm. Belə qızlar. Görsünüz kənarlarının yağı çıxıb. Və deməkdir ki, halvamız çox gözəl alınıb, yəni yağıdı normaldır razı olma yağ da toparlanacaq. İndi halvest olduğu üçün çıxı yəni gözünüzə yağ əlavə az gəlibdi. İndən əlavə etməyin. Belə istədiyiniz ölçüdə, istədiyiniz naxışda kəsə bilisiz. Sadəcə belə kəsəndə qızlar sonra rahat olur. Yumşaq halda çalışın, kəsini qoyun ki, sonradan rahat olsun sizə. Belə qaşıqla belə naxış edə bilərsiniz. Yəni ürəyiniz necə istəyib. Belə də deyə bilərsiniz, dedim bunu da göstərim. İnşallah ki indi tam e, quruyandan sonra halvamız məhkəmənə şunsə kəsib göstərəcəm. Budur. Belə halva çıxdı, qızlar. Yaxından da göstərin. Daha tə baxın qızlar. Tamam, halvamızı soyub kəsibsə göstərərəm içində. Nəzliyini də qızlar daha da qalın edə bilərsiniz, halvanız çox hündür olsun deyə. Yəni ürəyiniz necə istəyir. Osinə yəni boşqa bu tökdüyünüz halvadan aslıdır. Çox töksəniz daha qalın olacaq. Səsi dərin qaba tökə bilərsiniz. Yumuşandığı sizə göstərəcəm. Baxın qızlar. Necə yumuşaq olur? Qətliyan ovulmur, dağılmaz halva, yum-yumuşaq qalır. Belə ağ qədə belə güllərlə birlikdə belə çəkiliş etdim. Məni izlədiyiniz üçün təşəkkür eləyirəm. Allah hər birinizə razı olsun. Göz haqqınızı halal edin. Kanalıma abunə olub izləməyi unutmayın. Hələ